Salam əziz altıncılar. Bizim bugünkü mövzumuz möcüzənin qiyməti mətnidir. Tapşırıq 1. Lüğətdən istifadə edərək əczaçı, reaksiya və neyrocərrah sözlərinin mənalarını araşdırın ki, bu 3 sözün hər biri dərsliyinizin 184-cü səhifəsindən başlayaraq verilən izahı lüğətdə var. Siz həmin izahı lüğətdən araşdıraraq bu sözləri tapa bilərsiniz. Tapşırıq 2. Mətni hissələrə ayırın, hər hissəyə başlıq verin. Siz bunu rahat şəkildə mətni hissələrə ayıra bilər və ona müəyyən başlıqlar verə bilərsiniz. Məsələn, mətni 3 hissəyə və ya 4 hissəyə ayıra bilərik. Mətnin bu hissəsini biz ailənin ümitsizliyi adlandıra bilərik. Biz isə mətnin ikinci hissəsi, baxın, bu əczaçıda olan hissə ola bilər ki, Tanyanın möcüzə axtarışına çıxması. Mətnin bu hissəsini biz həkim Fyodorovun xeyirxahlığı adlandıra bilərik. Mətnin həmin bu sonuncu hissəsində biz elə möcüzənin qiyməti adlandıra bilərik. 3. Tanyanın xarakterindəki əsas cəhətləri müəyyənləşdirin. Biz mətni oxuduqda bir rahat şəkildə Tanyanın xarakterini müəyyənləşdirə bilirik. Tanya kiçik yaşlarda qəşəng və bir o qədər də ciddi bir qız idi. O, eyni zamanda mərhəmətli, xeyirxah, qəlbi təmiz, saf və xeyirxah bir qız idi. Tapşırıq 4. Hekayəni həkim Fyodorovun dilindən yenidən yazın. Bir gün uzun zamandır ki görmədiyim qardaşımla onun iş yerində əczaxanada söhbət edərkən həmin əczaxanaya bir qız gəlir. Həmin bu, həm gözəl olan, bir o qədər də ciddi olan bu saf ürəkli, mərhəmətli qız öz qardaşı üçün möcüzə axtarışına çıxmışdı. Atası gildən eşitdiyinə görə onun qardaşını yalnız möcüzə xilas edə bilərdi. 30 rubl 30 qəpik olan həmin bu qız pulu qardaşıma uzadaraq ondan möcüzə almaq istədi. Ancaq qardaşım bu hal içərisində bir qədər təəccüblənir və nə cavab verəcəyini bilmir. Bu zaman mən yenicə həmin şəhərə gəlmişdim və onun qardaşını necə bir möcüzə axtardığını öyrənmək məqsədi ilə, onlara kömək etmək məqsədi ilə həmin qızgilin evinə yollandım. Daha sonra isə onlara göstərilən köməkliklər sayəsində onun qardaşı möcüzəyə qovuşdu. Yenidən sağaldı. Siz bu formada biraz daha da genişləndirərək Fyodorovun dilindən, yəni həkimin özünün dilindən sanki o danışırmış kimi hadisələri yenidən yaza bilərsiniz. 5. Mətində işlənmiş atamın, pulun, inamı sözlərinin qarşısına hansı şəxs əvəzliyini artırmaq olar? Ancaq atamın möcüzə almağa pulu yoxdur. Mənim atamın, baxın, mənim şəxs əvəzliyini artıra bildik. Sənin nə qədər pulun var? Elə burada onsuz sənin əvəzli işlənmişdir. Sənin əvəzliyini artıra bildik. Qızın inamı, yəni onun inamı. Burada isə onun əvəzliyini artıra bildik. Yəni ardıcılıqla mənim, sənin və onun əvəzliklərini artıra bilirik. Tapşırıq 6. Nöqtələrin yerinə uyğun gələn mənsubə şəkilləri yazmaqla şeiri dəftərinizə köçürün. Əziz şagirdlər, bu tapşırıq həmin bu yeni keçəcəyimiz qayda ilə bağlıdır. Gəlin əvvəlcə qaydanın izahına baxaq. İsmin mənsubiyyətə görə dəyişməsi. Əşyanın hansı şəxsə, yəni kimə mənsub olduğunu bildirmək üçün sözə müxtəlif mənsubə şəkilçilər artırılır. Yəni, mənsubluq sözünün mənası aidlik deməkdir. Bu əşya kimə məxsusdur? Bu kitab kimindir? Mənimdir, sənindir, onundur, bizimdir, sizindir, onlarındır. Deməli, mənsubiyyət aidlik bildirir və həmin bu mənsubiyyəti də yaratmaq üçün mənsubiyyətin şəkilçilərindən istifadə olunur. Ümumilikdə mənsubiyyət üzrə şəxslər 3 yerə bölünür. Birinci, ikinci, üçüncü şəxslər və onlar tək və cəm olmaqla 2 kateqoriyaya ayrılır. Birinci şəxsdə ın, im, um, üm, ikinci şəxsin təkində ın, in, un, ün, ı, i, u, ü, ımız, imiz, umuz, ümüz, ımız, iniz, umuz, ümüz, ı, i, u, ü. Siz bunları əzbər yadda saxlayın. Ancaq şəkilçilər əzbərləmək sizin yadınızda qalmırsa, yəni ilk dəfədən şəkilçiləri öyrənmək çətinlik yaradırsa, şablon şəkildə şəkilçilər əzbərləmək yerinə siz bir dənə söz götürün və o sözü mənsubiyyətə görə dəyişin və siz yadınızda həmin o dəyişdiyiniz sözü saxlayın. Daha sonra da digər sözlər də qarşınıza çıxdıqda buna uyğun şəkildə onları da mənsubiyyətə görə dəyişin və buna uyğun şəkildə onun içərisindəki şəkilçiləri müəyyənləşdirin. Daha sonra yavaş-yavaş siz öyrəşdikcə sizin yadınızda bu qalacaq. Məsələn, mənim dəftərim, sənin dəftərin, onun dəftəri, bizim dəftərimiz, sizin dəftəriniz, onların dəftəri və ya dəftərləri.
Mənim kitabım, sənin kitabın, onun kitabı, bizim kitabımız, sizin kitabınız, onların kitabı, kitabları. Mənim müəllimim, sənin müəllimin, onun müəllimi, bizim müəllimimiz, sizin müəlliminiz, onların müəllimləri. Mənim anam, sənin anan, onun anası, bizim anamız, sizin ananız, onların anası və ya anaları şəklində siz bunu mənsubiyyətə görə dəyişə bilərsiniz. Çalışma nömrə 7. Söz birləşmələrində mənsubiyyət şəkilçili sözləri müəyyənləşdirin. Bir qayda kimi yada saxlayın ki, siz əvvəlki illərdə də bunu keçmişsiniz ismin hallarını öyrənərkən. Əgər bu tipli söz birləşmələri verilibdirsə, həmin söz birləşmələrində birinci gələn baxın bu in hissəsi yerli kalın şəkilçisi olur. İkinci gələn baxın bu ı şəkilçisi isə həmin sözdə, yəni birləşmədə ikinci tərəfdə gəlirsə mənsubiyyət şəkilçisi olur. Deməli, burada mənsubiyyət şəkilçili sözü soruşursa, qəhrəmanı sözündəki ı, i, u, ü mənsubiyyət şəkilçili sözdür. İkincisinə baxın, kəndimizin yolları. Biz ımız, imiz, umuz, ümüz şəkilçisini qeyd etdik ki, bu mənsubiyyət şəkilçisidir. Və yolları sözündə də ı şəkilçisi mənsubiyyət şəkilçisidir. Eyni qaydada ımız, imiz, umuz, ümüz şəkilçisi. Baxın, məktəbimizin sözündə burada imiz şəkilçisi mənsubiyyətdir. Direktor sözündə isə u şəkilçisi. Qəhrəmanın xarakteri. Buradakı xarakteri sözündəki i şəkilçisi mənsubiyyətdir. Və buradakı ın, in, un, ün şəkilçisi sizi çaşdırmasın. Bu artıq mənsubiyyət yox. Hal şəkilçisidir. Bu qayda ilə yerdə qalanları müstəqil şəkildə özünüz işləməlisiniz. Çalışma nömrə 8-ə baxırıq. Aşağıdakı cümlələrdə mənsubiyyət şəkilçili sözləri müəyyən edin. Samir, kitabın evdə masanın üstündə qalıb. Buradakı ın şəkilçisi sizi çaşdırmasın. Yadda saxlayın ki, ın, in, un, ün şəkilçisi siz 5-ci sinifdə də bunu öyrənmişsiniz. In, in, un, ün şəkilçisi eyni anda yəli kalın şəkilçisidir. Onları necə fərqləndirmək lazımdır? Əvvəlinə bir dənə sənin sözünü artırın. Baxın, bura bir dənə sənin sözünü mən artırmağa çalışıram. Sənin kitabın rahat şəkildə sənin əvəzliyini artıra bildimsə, deməli buradakı mənsubiyyət şəkilçili söz həmin bu kitabın sözüdür. Çünki bu mənsubiyyət şəkilçili söz özündən əvvəl yəli kal şəkilçili sözü tələb edir və biz də rahat şəkildə sənin kitabın şəklində bunu bərpa edə bilirik. Masanın üstü, buradakı masanın üstü sözündəki, baxın, mənsubiyyət şəkilçili söz burada budur. Üst, üstü. Sənin oxuduğun kitabın adı nədir? Sənin oxuduğun. Burada mənsubiyyət şəkilçili söz var. Oxuduğun sözündə işlənmişdir. Kəndin daşlı kəsəkli cığırları. Burada cığırları sözü mənsubiyyət şəkilçili sözdür. Dördüncünü isə müstəqil şəkildə özünüz işləyin. Əgər olmasaydı ana zəhməti, qazana bilməzdim heç bu hörməti. Onun ruzisi ilə xoş olar halım. Onun duası ilə gülər iqbalım. Onun hər sözündən, baxın burada ın, in, un, ün şəkilçisi olmalıdır. Alıram qüvvət. Son üç misranı isə müstəqil şəkildə işləyin. Sağ olun uşaqlar.